Səni tanımağıma çox məmnun Mən oldum. də şad Hansı oldum. yenə görüşək. Mütləq Oldu görüşək. evə çatanda xəbər edin. Sağ ol. Kızlar bugün hayatımın en berbat date'ine çıktım. Gagaş bildiğin red flag'di. Deməli bu gün yerimdən durdum, günəşi salamladım, idman elədim, duş aldım, makiyaj etdim. 2 illik münasibətim yox idi. Dedim bugün olar. Bu da mənim bugünkü lookum. Linkləri storydə paylaşmışam. Qaqaşla bir həftə olar tanış olmuşuq. Tanış olduğumuz gün başladı love bombingə. Açığı bir insanın bir günə mənə aşiq olmasına inanıram, çünki niyə də yox. Ama kızlar siz olun love bombing'e düşməyin. Dünən danışmışdıq ki, 28-də görüşək. Okay dedim. Hazırlaşaram, gəlib məni götürər. Amma metro ilə gedirəm. Yaxşı ki, birinci günlər metro avtobuslarda Mastercard ilə NFC ödəniş edəndə gediş haqqı 1 qəpik olur. Belə ekonomi elə axırda özümü maşın alacağım. İlahi, bir insan nə qədər boş-boş danışar, dəqiqə başı da zarafat eləyirdi. Yalandan gülürdüm ki, pis olmasın. Özü soruşdum bundan yüksələnin nədir? Srazu dedi qız. Özünüz başa düşdünüz də. Oğlan soruşdu məndən açsan, dedim yox. Amma mən yox dedimsə, deməli acam da deməyəcəm ki, apar məni restorana. Nəysə, elə ac-ac parkda gəzdi. Elə buna görə də tez bazar oğlandan ayrıldım ki, gedim heç olmasa qoğal yeyim, qarnım doysun. Yəni bildin rasxodsuz date. Özüm ödədim, özüm yedim, özüm gəzdim, canım özüm. Ona görə qızlar mən həmişə deyirəm, öz ayaqlarınızın üstündə durun. Heç bir kişiyə möhtac olmayın. Hələ 300 axırda deyir ki, görüşərik. Gözdə görüşdük. Instagramda takipçi sayınızı yüksəltmək istəyirsiniz? Real, yəni gerçək Azərbaycanlı takipçi üçün Google-a daxil ol, takipçi.com yaz. Bu sayt vasitəsilə takipçi sayını yüksəlt.